dekabr tarixinə olan xəbərlər buraxılışına TV4-də baxırsınız. Rustavi Bələdiyyəsinin 7-ci çağırış şəhər şurası şəhərin 2023-cü il büdcəsini ikinci oxunuşda təsdiqləyib. Qərar şuranın bugün keçirilən icrasında deputatlar tərəfindən yekdilliklə qəbul olunub. Sessiyaya şura sədri Nodar Şiroziya rəhbərlik edib. İclasda meriyanın maliyyə və büdcə xidmətinin rəhbəri vəzifəsini icra edən Mamuka Mamayaşvili şəhərin gələn il üçün 87 milyon 300 milyar qiymətləndirilən əsas maliyyə sənədini təqdim edib. Təqdim olunan layihəyə əsasən 2023-cü ilin büdcəsində hələ də infrastruktur və sosial proqramlar üstünlük təşkil edir. Şəhər Şurasının bugün keçirilən 17 saylı növbədən kənar sessiyasında deputatlar gündəliyə daxil edilmiş 18 məsələni müzakirə edərək dəstəkləyiblər. Bundan sonra Şura sədri Nodar Şiroziya reqlamentə əsasən sessiyanı qapalı elan edib. Rustavidə Rustavelli 11 ünvanında yaşayış binasının bir hissəsinin uçması nəticəsində dəyən ziyanın hesablanmasına başlanılıb və təhlükəsizlik tədbirləri hələ də gücləndirilir. Rustavi meriyası mövcud binada yaşayan 19 ailəni müvəqqəti icarə əsasında otelə köçürüb. Dağıntılar altından xilas edilən bir zərər çəkmişə gəlincə, onun həyatı üçün heç bir təhlükə yoxdur. Bugün müvafiq məsələlərə dair meriyə binasında bələdiyyə başçısının rəhbərliyi altında işçi iclas keçirilib. İclas zamanı məlum olub ki, köhnə tikililərə istənilən inşaat müraxiləsinin həyata keçirilməsi mümkün qədər sərtləşdiriləcək. Georgi Dokturuşvili, Gürcistanın Regional İnkişaf və İnfrastruktur Nazirinin birinci müavini İlya Begiaşvili ilə birlikdə Krimokartli regionunda həyata keçirilən infrastruktur layihələrinə baxış keçirib. Səfər çərçivəsində dövlət rəsmiləri Rustavi, Qardabani və Bolnisi bələdiyyələrində reallaşdırılan layihələrin gedişatı ilə tanış olublar. Rustavi şəhərində Riçeulişvili və Kıldiyaşvili küçəsi yaxınlığında yenidən qurma işləri aparılır. Həyata keçiriləcək layihə çərçivəsində meydan abadlaşdırılacaq və mediateka təşkil olunacaq. İşlər başa çatdıqdan sonra istirahət məkanı şəhər əhalisinin istismarına veriləcək. Ərazidə uşaq atraksiyonları, trenajorlar, piyada və velosiped yolları salınacaq. Həmçinin meydanda mini stadion, basketbol meydançası və çöl işıqlandırma sistemi təşkil ediləcək. Ətraf skamyalar və zibil qutuları ilə təchiz olunacaq. Bundan əlavə köhnə Rustavinin bərpası layihəsi çərçivəsində Konstitusiya, Kaşakaşvili və Mşenibeli küçələrində yolların təşkili işləri aparılır. Bu layihələr həm yerli büdcədən, həm də Gürcistanın Bələdiyyə İnkişaf Fondu tərəfindən maliyyələşdirilir. Qardabani bələdiyyəsinə gəlincə, Ağtəhrə kəndində daxili yolların bərpası işləri davam etdirilir. Artıq işlərin 60% tamamlanıb. Ümumilikdə reallaşdırılan infrastruktur layihəsi çərçivəsində 5000 metrə yaxın yol çəkiləcək. Bolnisi bələdiyyəsində də infrastruktur işləri aktiv şəkildə davam etdirilir. Hazırki mərhələdə Sioni və David Ağmeşinibili küçələrinin və daxili həyətlərin abadlaşdırılması işləri yerinə yetirilir. Layihələr başa çatdıqdan sonra bələdiyyənin infrastruktur vəziyyəti əhəmiyyətli dərəcədə yaxşılaşdırılacaq və hər iki layihədən ümumilikdə 8000 benefisiar faydalanacaq. Rustavi meri Nino Latsabidze, Qardabani meri David Kargarateli, Bolnisi bələdiyyə meri David Şirazadişvili, digər yerli özünə idarəetmə nümayəndələri və nazir müavini ilə birlikdə bölgə ərazisində həyata keçirilən layihələrə baş çəkiblər. Gürcistan Baş Nazirinin təşəbbüsü ilə dekabrın 24-dən yeni il tədbirlərinin keçirilməsinə başlanılacaq. Bu münasibətlə bölgəmizin 7 bələdiyyəsində hazırlıq işləri fəal şəkildə aparılır. Krimokartli regionunda təntənəli tədbirlər Bolnisidən başlayacaq. Yavarın 2-sində Qardabanidə, 6-sında isə Rustavidə keçiriləcək. Tədbirlərdə Milad bazarı, uşaqlar üçün əyləncə məkanları və müxtəlif sənətçilərin ifasında musiqi nömrələri tamaşaçılara təqdim olunacaq. Nəzərinizə çatdırmaq istərdik ki, tədbirlər yanvarın 14-ünədək bütün ölkə ərazisində keçiriləcək. Tetrisxaro bələdiyyəsində 4500 sakin 24 saat içməli su ilə təmin olunacaq. Manglisi qəsəbəsi və Algeti kəndində su təchizatı işləri aparılır. Krimokartlidə dövlət nümayəndəsi Georgi Dokturuşvili, bələdiyyə miri Georgi Tsklauri və işləri yerinə yetirən şirkətin direktoru Aleksandr Tevdoradze ilə birlikdə reallaşdırılan infrastruktur işlərinə baş çəkiblər. Hazırki mərhələdə fiziki işlərin 60% artıq tamamlanıb. Layihə isə 2023-cü ilin ikinci rübündə başa çatdırılacaq. Qeyd edək ki, Gürcistanın Regional İnkişaf və İnfrastruktur Nazirliyinin Birləşmiş Su Təchizatı şirkəti, Manglisi qəsəbəsi və Algeti kəndində ümumi dəyəri 11 milyon lari olan layihə həyata keçirir. Bu
Bugün Qardabani Bələdiyyəsində şəhərin əsas şam ağacının işıqlandırılması tədbiri keçirilib. Bayram atmosferində şam ağacı işıqlandırılıb və yerli ansambolların iştirakı ilə müxtəlif musiqi nömrələri səsləndirilib. Bayram abuhavasını sakinlər üçün Qardabani Musiqi Məktəbinin Quindi, Betaniya ansambolu, Artlap və Yadqar ansambolu yaradıb. Bələdiyyənin kiçik sakinləri üçün isə Şaxta Babanın Ucma və Uşaqlar kollektivinin iştirakı ilə əyləncəli proqramlar təşkil olunub. Məcburi köçkünlərin mənzillə təmin edilməsi prosesi davam edir. Bu istiqamətdə yaxın 3 il ərzində hökumətin təşəbbüsü ilə Gürcüstanın bir neçə şəhərində misli görünməmiş iri miqyaslı layihələr həyata keçiriləcək. Müvafiq layihəyə əsasən daha 7000 ailənin yaşayış sahəsi ilə təmin olunması nəzərdə tutulur. Məlum olduğu kimi Tbilisi-də 3000, Rustavidə isə 800 yeni mənzil tikiləcək. Zuqdi, Dibajoma və Kutaisi-də geniş miqyaslı tikinti işləri planlaşdırılır. İnşaat işlərinə 2023-cü ilin birinci yarısında başlanılacaq. Çalka gündüz müsbət 3 dərəcə, gecə mənfi 6 dərəcə Şaxta olacaq. Duman isə gündüz müsbət 6 dərəcə, gecə mənfi 3 dərəcə Şaxta. Tetrisxaro gündüz müsbət 5 dərəcə, gecə mənfi 3 dərəcə Şaxta gözlənilir. Bolin isə gündüz müsbət 8 dərəcə, gecə 0 dərəcə. Marneoli gündüz müsbət 9 dərəcə, gecə müsbət 1 dərəcə isti. Qardabani gündüz müsbət 8 dərəcə, gecə mənfi 2 dərəcə Şaxta olacaq. Tbilisi gündüz müsbət 7 dərəcə, gecə mənfi 1 dərəcə Şaxta. Nəhayət şəhərimiz Rustavidə gündüz müsbət 8 dərəcə, gecə mənfi 2 dərəcə Şaxta gözlənilir.